Kanala abone olmağı və bildirişlər açmağı unutma. Kanala abone olmağı və bildirişlər açmağı unutma. Ha. Mən üçüncü şəxsə qoymuşam, bilmirəm niyə. Apa, mən də belə ləzzət edir, belə qalsın. Ya da ki, mən də üçüncü şəxsə qoyum, birinci şəxsə. Nə, gəl bu maçından divarı keçir. Burad, bizim vəbşər taskımız nə idi burada? Şəhərin sirrini kəşf eləmək. Kartlarla hə, şəhərin evləri falan gəzməliyik. Hə, və biz 3 dənə teyp tapmışıq, biz şeyə davam eləməliyik. Hmm, sən deyə. Hə. Məncə bu işıqlı mağazlar var, onlara girməliyik. Robotu döyək. Oxlarvı götür, getdik. Dayı robot zat falan saymırıq biz. Lap qırmaq olsaydı lap qırardım, qırmaq olmadı. Yo, kartı niyə götürmürsən? Götürdüm də mən kart. Bəs niyə belə qaldı? Helə qalır da, götürəndən sonra da qalır. Ne biz nəsə tapmalıyıq və böyük ehtimalla pulu hardasa xərcləməliyik. Biz bildim, bayaqları şey var idi, yanında da ışıq yanırdı, nəsə buranın mağazası olaraq. Sən dedin, ne o vaxtı bizə lazım dedi bəla. O ışığın yerini biləm, biləyə ora. İşıq yeri. Ala, tutmadım nəyi deyirsən. Gəl sənə bir dənə işıqlı yer var idi, oranı sən çoxalacağım, gəl. Gəl, apar. Biz gəldiyimiz yerə qayıtmalıyıq ki, o toku bağlayaq, qapını açaq. Ev var, girmək istəmirsən. Girək də, çünki uzaqdan robot gəlir. Abi, bir dənə ışıq, ışıq bir. Bu barberdan. Al, bu barber shop'dur bu. Yox, bu deyil, bu deyil. Bir de var idi, deyirəm. Bir de var idi. Bura deyil ki. Gel açtım. Gel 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 açtım buranı. Evde axı prosta. Olsun da belki evlerde de məli nəsə lazımlı bir şey var. Hala burada da 4-cü mərtəbədir. Uuu okey. Yəqin nəsə lazımlı bir şey var ki da. Hala mən papağı taxıram onsuz az qalıb. Qoy qutarsın. Teyp. Teyp abi teyp lazım o şey. Kəs bunu kəsmək lazımdır. Teyplə bağlayıblar. Göşək. Gəlim. O maçet ilə kəsmək lazımdır. Niyə? Maçet heç 10 üçündür də, vəssalam. Vay, şəhərlə şey bayaqdan. Necə? Örümçəyinlə şey, hardan bilirdin maçet ilə gəzmək lazımdır? Amma qısımda gətirəndə maçet işarəsi göstərir çünki. Bu arada pul tapama da axıb deyirdi, bu nə deməkdir? Taparıq, burad taparıq, burada nədir, bu nə kitabdır? Avraşdı, buranın dizaynı nə qəşəxdir belə. Evin dizaynı, zordur. Allah xeyr. Burada Qurana oxşar bir şey var. He. Ciddiyim. Müsəlman ailə. Yəni bizdə evdə bizdə evdə həmin o kitab bu rəngdə idi. Yəni belə bir dizayndaydı. Hə, tamam, bizdə də hə, bizdə göy rəngli safe. Explosive hə, safe. Powder. Hə, safe var idi şkafın başında. Yoxsa explosive powderımız yoxdur, hə? Explosive powder verdi, lazımlı şeydi o. Ha, verdi, elə bildim ondan açırsan safe-i. Ala yox. Yox, qəpiyi tapmadıq ha burada, nə bilmədi bura. Qəpiyi adətən hamamda falan olur. Nə əcəbsə. Yoxdur burad, yoxdur. Gidə qarşıya. Qəpiyi əvəzində işte. İki dənə tapmalıyıq ha, baba. Mən hamama baxım onda. Hamam nə zordur, ala bu yaşayış yerini niyə tərk eləyiblər bunlar? Ay, yox, uğraş, belə ləzzətlidir. Mən tərk eləməzdim. Deyərdim ölüm elə burada qalım. Atağa yeməkləri qutarıb. Bərgə nə akkumulyator qutarıb, nə bir nə qutarıb. Enjinlərin akkumulyatoru qutarıb. İşıq işləyir axı. İşığı indi biz bərpa eləyəcəyik də. Generatoru yandırdıq axı. Ha, burada pəncərə var, pəncərədən çölə çıxıram. Görən olacaq. Dəfə yeni tapmalım. Burad, sən burada qutunu necə açmışsan ki, qutuda mən yemək tapdım bu dəqiqə. Heç qozulmuş elə. Mən pəncə ilə qalxıram, sən 6-cı mərtəbə çıxdım. Amma 6-cı mərtəbən qapısı açılmıyor. Çox riski şeylər eləmə də, mən də qallanma axı burada bilmirəm. 7-ci mərtəbən də qapısı bağladı. Yenə 8-ə qalxdı. Murad, nəsə bu oyunda 8 rəqəmindən əlaqəli bir sevgi var. 2 verir, 4 də 8-in yarısıdır, hə.
Burada bu şəhərdə sadəcə ziplinerlər var. Nələr var? Hə, var. Burası mən keçəndə bə düşdüm bir pox yemədim. Lazım olmadı. Şəkildə. Crate var burada. Bunu niyə götürmürsən bayaqdan? Nə var? Ma bax, ventilasiya sistemi də işləyir. Hadi bakalım. Buradan sonra hara bura? Abi ben bakmadım bura. Dizayner ben değilim. Allah o yukarı yekə stopa var ya, məncə ora qalxmalıyıq. Orada zipline ile düşmək lazımdır. Oha. Oh. Oradan da düz robotun qucağına düşmək olar ama. Aa ev bak, gör ev hardadır, bak o evdədir sırf o şey. Zipline'ın birincisi. Başlangıcı. Aşağı düşerdim de risk eləmək istəmirəm. Mən belə gedək, bir dəmə belə gedək, belə gedək. Hara? Hava gəl gəl. Hörümcə adamlar. Spiderman. Spiderman. O çok ehtiyatlı ol sən cana. Hansı da şeydi, FPS atır məndə. Gəl düşürəm, gəl uçuram. Olan şeydi burad, başa düşürəm. Al al al, su, su. Spiderman. Oraya çatdıq ha. Burada nəsə maraqlı qutu zad var. Qutu var, aç içində yemək falan çıxa bəlkə. Yemək bolt. Demiş, burada babu var, qoy bunu yiyim. Bolt, ginger, buffer, taxta, scrap lazım deyil. O, oh, piece of scrap. Şey, gözdə ev olmadı axı. O yüzden getmək olmur axı, yoxsa olur. Murad, məncə biz yenə də aşağı düşməliyik, qayıtmalıyıq. Biz yadında da toklu yer var idi. 3 tane tape lazım idi. Bizi gör neçə tane tape yığmışıq hocaya? 6 tane tape'imiz var. 3 tane yığmışıq da tape. 3 tane tape yığdıq. Başka yer açıldı. Bir tane de yer var idi. Orada da 3 tane tape lazımdı. Hemen oraya gitmek istemiyorum. Oraya bir şey idi. Oraya qayıtmalıyıq məncə 100%. Çünkü orada banan hekayesinin sonunu bilmek istedim. Banan götürdü de. Banan götürdü deyə banan plantasiyasının... Plantasiyaydı. Yox, əçəri düşməmişəm, buradayım prost. Mən düşdüm. Mən bilsəm o zipline olan tərəfə keçmək istəyirəm bu dəqiqə. Evin qırağından. Pəncərəyə tolanmarıq ha, buradan, oradakı pəncərəyə. Ay bilə, ay bilə. Tolanamadım. Ay, zöy, robot, ay. Hələ yuxarıdan sənə baxıram məndə. Dava, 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 dava. Gladiator döyüşləri, bled. Bəs də mən burada yaman altıma batırdım. Tullana bilmədim çünki. Mən də. Bu dağına düşdüm, uğraşdı. Çox çaraq şeylədi. Mən də kartını götürdük. Öl elə. Burada bir dənə yer var. Həh, robot. Abi la qurtardı. Hə. Orada robot nədir amma? Harda gördün robotu? Allah mən biraz başqa yerdəyəm. Və o bilsəm hardayam. Şey var, buraca, buraca, buraca. Tapdıq qurtardı. Yumru şey görmüşdü. Dedi ki orada zəfayərdən getmək lazımdır. Gəl bura, gəl bura, gəl bura. Qayıt, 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 qayıt geri. Qayıt geri. Səni görürəm burada. Həmin o zipline olan binadayam, gəl. Qayıt, gəl bura. Yolla. Yolla, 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 yolla. Ayaq o burdadır. Girişi burdadır. Ala o başka yerdi. Bunun üstüne çıkmak istemiyorum. Bunun içine, babaş, bak. Babaş buraya gel, beni gör, beni gör. Arkana bak, arkana bak, arkana bak. Aysa gel buraya, gel buraya. Kapısı burada, kapısı burada. Bunun kapısı buradadır. Düş. Aa, yaşa. Murat, orada bir tane kapı açtım hemen. Açtı gider, ne olur. Ve kapılar bunun içiniymiş. Okey. Ne için? Bunlardan almalıyım. Baksa bunlar ne? Aaa çiçeklerdi, bəzək. Burada da yemek var, ala yemek de alabilirsin. Ala su zad alabilirsin babaş. Hansı su, hansı yemek? Aşağıda su, buna bak burada. Alırsan, sumka. Aa piyanino, 8 dana. Piyanino mu? Yuxarıda, mən piyanino yığıram Murat. Yoxsa ayrı değil. Ala gel piyanino alıq bir dana. Sen qəfimiz var ki. Evci aldım, arda piyanino mı? Aldım. Aradan baksana ki qafiyyə. Allah piyanino aldım. Qafiyyə bir sən saydım. T düyməsini vurdum. 8 dənə qafiyyimiz vardı. Hamısı getdi.
Ala mən piyanino götürdüm. Onu götürməsəydim. Dedim ev yoxdur dostum. Ala piyanino nədir yani. Ala? T düyməsini vursan oradaydı. Yeməklə. Sumkanı özümüz düzəldə bilirik. Maçete də itə tökdü. Necə məsələn açarımız var. Açarımız 5, tape 6. Ala görsən door is locked from other side deyirəm də amıq yuxarı qayıtmalıyıq şeylə. Mən açdığım binaya. Ala ev yoxdur. Zaten piyano aldıq. Ala şəkillər də var ya burada buna bax. Mən otağımın şəkil istəyirəm. Onlara qalmadı. Gedib pul götürək. Ay bilə robota bax. Cındıra bax. Ay bilə. Gəl ha gəl bizə. Niyə qalxırsan? Bura düşmürdü. Vurdu axı məni. Çünki də ağızda girmişdin. Cındır day canımı yarısına apardı. Gəl. Gəl oxları götür getdik. Bax hardan gəldim yadımdan çıxdı. Gəl bura. Buradaydı da var. Buradan gəlməmişdin. Buradaydı burada. Gəl bura. Hadi. Bilə azdım yolumu. Gəl bura. Al. Dedim burada təzən gəlmişdin da. Burada robot. Gözlə, gözlə, gözlə. Hə bu binadır. Gəl bura. Bu arada shiftlə qaçmasan su az gedir. Mən çal. Hə bunu incənə öldürdüm ya burada. Açaq buradan. Bunu açırıq. Ha keycard alta folder. Ha yox bura gəl. Mağa qoydu nə xəbərin var? Yes. Hə. Buram. Gəl bura bunu açmışam gəl. Ha. Ola sən mənə nətər tez gəlirsin bura ha. Qapını qıbdan örtək. Robot mobot gəlməsin. Səkiz, səkiz. Bing. Bir də gördüm tutdu olur. Da lift yanmağa başlayır. Ölürsən burada. Yox, yanmıq. Şeyə göndərmə eləyirdim. Lift orada. Adam da yoxdur orada... ki, zombi olsun, brat. O oh, qəpik. Yes, şəkil. Abi dən... burada şəkillərə bak, şəkillərə gəl hazır bak, gör hansı şəkil. Bir dənə də qəpik götmüşəm, so, bir dənə şəkil ola bilir. Gəl bir hansı şəkil beğenirsən, ətə bak, oradakı bütün şəkillər var burada. Gəl şəyə, padezə. Bak, bak, abi de. 1, 2, 3, gök geçə görsən. Murat, deyəsən ki, mənim psixologiyam pozulub, amma bunu 18 plus şeyə oxşatmışam. Hansı nə, bunu? Bak, bunu. Bunu iki şeyə oxşadıram, bir kəlləyə oxşadıram, sümük kəllə. Bir t*** adıram hə. Hə, gözlə görək. Burada. Mən balkona çıxmamışdan əvvəl evin içini gəzəyək bir dənə gözlə. Əslə pulla şey götürdüm də teypi. Yəni inanmıram başqadan olsun. Gəldim ki metal arrow tapdım. Kartoşka tapdım. Yam yam yam. Görürsən, brat. Burada teyplə bağlanmış otaq var. Qırdıq. Safe görürəm burada. Of, biofuel tapdım 2 dənə. Ey. Bir dənə də tape. Qəpik yoxdur, amıq. Yox, qəpik yoxdur. Gəl şeyə. Qoy bir dənə hamamda hərrənim. Yoxsa baxmışam hamama, baxmışam hamama. Baxmışam hamama. Gəl bir səmara. Hə, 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 balkona, hiss ol. Bax buradan da gedirik tape ilə. Ala xiyarın adı nədir? Şey şey fırlayan. Zeplinerdən azıb. Zipline, ay sal. Analı o zipliner. Zipline-di, zipline-di, necə oxunur da bilmirəm. Sorry for my bad England. O şəhər. Ha niyə görə bu boyda şəhər yetim günündədir? Ha bura tulanırıq, bura tulanmalıyıq. Tulandım, yes. Tulanmasan özündən kes. Elə bir ehtimal var idi, yaxşı qutardım. Bu ay zipliner. Al. Üstündə robot. Nə dedin babaş? Heç şey burada, heç şey. Olan şey. Şimdi başına iş
Gözdə bu yekə bu yekə yox yox gözdə bu yekə binaya girək. Gözdə bu yekə binaya giriş var mı bu soldakı? Soldakı. Bizə bu qayaqla girmişdi axı. Burdan var yol. Gəl. Absatlıqda girmişdi buna. Ha bu 4-cü mərtəbə idi. 8-ə qalxdıq sonra. Hala girmişdi buna. Niyə sən bunu? Gəl bir də yoxlayaq. Girmişdi buna. Bir beşi buna. Valla bir de 8'e kalkaq buradan. Orada zipline görürüm 8'den çıxan. Burası da ona necə minək, necə girək. Bəs biz niyə tapmadıq bayaq? Mənə də o maraqlıdır da. Bu bir binadan idi. Və bu burası altdan idi. Bu oldu 5-ci mərtəbə. O yekə mıx var ya ortadakına. Bir dənə ona gedən yolları fikir ver. Ona gedən yol Bəli. Biri burdandı. Bir də bu binadandı. Ala yox binanı səhv saldıq. Binanı səhv saldıq. Vermiş ha? Yox. Bulanır valla. My fault, sorry. Bax bu binadı, qarşıdakı bu. Görürüm, onu sonra tulana bilməyəcəm mən yəni. Mən bana yoxdur. Ah, tulandım. Tulandım. Hiss elədim də, prosta tulanıb nə poxuyasın oradan, maraqlı sual. Şimdən əvrim nətə maraqlı şeylər var idi, kupra daxil olmaqla. Skarp atım. Buradan təqirmək olur mu? Yax, daxı bağlıdır. Qaranlıq olur. İnşallah burada həmzərdən dokancaya tulana bilərəm. Heh, yox tulanamam. Əllə, ay mama. Robotlar. Gəl bayaqçı yerə birdən də gidək. Məncə orada biz yaxşı baxmadıq. Gəlsən. Gəl bağlıçaq. Ay bilə. Yerə dəydim pox kimi robotda arxadan şapalaq. Robotanı. Robot çalırıq. Malsın ki, malsın ki. Robotun yanından belə qoz qoymadan keçdim, robot işin elmadı. Belə hörmətlə baxdım mənə, dedi keç bura. Mən nəsə bir şey girdim, bəyək mənə apardığım minə var, ona yenə qalxdım. Gözdə lan, mən yolumu azdım, gözdə. Buradan ümitliyəm, mən beyəsə tapacam. Gözdə lan, mən yolumu azmışam. Gələm lan burda. Bəlkə isə tapılmadı. Bəlkə yolu hərəkət. Aha. Qaqam elə öldürür. Robot, robot, qalı icə. Şüş. Bax, hala sənə gedən zipliner. Haradan girir sənə zipliner? Harandan girir sənə? Hala o zipline necə nə pis fail yaşadıq. Məndə dondu həmən saniyə zipline bıraxan vaxt. Hə o şey deyir ki, onu sən divara çırpırsa. Yox, divara çırpır, sonra o moment dondu məndə çırpan vaxt. Yoxsa tez eni tutub vurur şey eləyə bilərdim. Yenə bir pot görmürəm ilə. Allah, mən yenə bir pot görmürəm. Allah, mən bir pot görmürəm. Buranın ən hündür binası anıstam bunun əkli. Ən hündür o tərəfdəkidir. Ona da baxsaq. Zipliner bundan yenə zipsipliyək. Bundan zipline eləmək mənası var ki, brat. Mən orada baxıram, mənası yoxdur axı. Anam, hara elə? Yenə hündür binaya çatmırıq. Şey deyim, onsa bir yol yoxdur. Mən bir yəni gedim, görüm. Buradan bəlkə daşa tullanar. Zavala! Tullanamadım. Bu
Dedim ikinci zipliner var idi orada. Dedim belki ona çataram. O mənə aparar bura. Buradan a. Bilgi, sen düz deyirsən, bayağı girdiğimiz ev var, 4 mertəbəli. Ha. Bura göster rahat şey. Aa, bildim, bildim, bildim. Yok, yok, bilmeyebilirim ama bildim ben de. Yam. Haradasan Murat? Hem 4 mertəbəli bilen de, kalkak, bilen de. 4 mertebe hansıdır? 4 mertəbə o şey. Bayağı yine getdi, üçüncü Ha, mən orada 8'in yanındayım. kalkıyorlar. Bilmirəm hardadır. O 4 mertebe. Tamam, ayrı ayrı bence değil, ben olsa dəqiq bilmirəm. Baxaqsa, axtaraq, ayrı ayrı axtaraq, kimse Ağıl saxtırsa ağıldan da yaramış. üstündür de, mesele odur. Ay, Gedib sən tamam. tapmasan, mən tapamazsın ha. Bize 6. bina lazımdı, 6. bina. 6. binada da yazıb ki, Key card reader out of order. Please use elevator implantation area. Plantasiyadan qalxmaq lazımdır. Mən düz deyirəm. Teypi götürüp plantasiyaya qayıtmalıyıq. Haradasan indi? Mən Gel oraya plantasiyaya qabağım. gel. O şey mıxın qabağındaydı plantasiya səhv eləmirəmsə. Fantastik şey değil. Veya balanza geçtiğimizi. Ala tok olan yer. Adaha. Ha. Deyirəm da o plantasiyaya teypləri elə belə yığmırdıq. Nasıl bir pox var? Biz axı valla plantasiyanın öyle içindəcə 3 tane teyp yığmışdı eğer 3 tane Yığdıq hə, sıxsak. ama indi gel buraya ikinci yer göstereyim sana. Belki oranı sen görmemişsin. Eğer orada ağız kalıbsa hə görməmişəm. Garhamza. Bak gördün. Hela. Burası da hara açıldı, elədim. İndirədim. Ha. Burası da sual, hara açıldı. Taparıq. Kayf alır oyuncum tokdan. Ah. Öyle ah elədi Şeydi. ki. Yaxşı da burada, yaxşı da gündə 250 şey volt Volt. volt Canı yaxşıdır. xeyirdi. Ha, o tərəf Allah açıldı. xeyirdir. Ya sol taraf açıldı ya ama oradan gelmemişik biz. Demek bu taraf açılıb. Ha, bura açılıb. Elevator tana. Ben ağız gördüm. Gel ağız götürsen. Of götüm yandı. Orada maraqlı nəsə var, gəlim ora. Burada banan, mən ancaq bir dəqiqə banan görür gözüm. Ala yox, bir dənə də yer qalıb düzəltməli olduğumuz. Çünki bunlar qırmızı yanır, bunların qırmızı yanmağı heç ürək açan deyil. Oy balin. Hə, gördüm. Dur. Gördüm. Yaxşı ki, itə tək teyp yığmışıq. Mən göt oldum, sənə deyirəm. Bak indi her şey yerine oturdu Murat. Ne sönmədi axı bu? Ala bu heç bunun başını bırak. Burada küncdə dura bilərsən. Şey kurtardı şey. Ne bileyim. Ala yox bu tərəfdəki qapı açıldı gözlə. Mən bir şey deyim, məncə qutaranda buranın suyu kəsiləcək. Bla, teypimiz çatmır bir dənə. Fuck Zaten banan siyeleh var burada. Of. Bir tane teypimiz çatmır. Qoy gəzək belki buralarda da teyp. Ala buralarda teypler tapmışdıq arada. Belki buralarda ardasa teyp var. Yani ben öyle yapayım. Su ve sonra maktar. Ala gel bura. Gel.
Gözdə 2 qurtum içdim mən. Bu isə lazım olmadı. Məncə burada artıq izolent yoxdur. Məncə biz binaların hasında izolenti itirmişik, götürməmişik. Məncə isə bütün binalar gəzib bütün izolentləri götürmək lazımdır. Artıq izolent deyə bir şey yoxdur. Ha, tana. Amık ayı, balık ondan, quş quş. Quş quş bir də balaca üçün yer var amma bilmirik ora nə qoymaq olar. Getdik. Ala yuxarıda piyanino var, keçən dəfə aldıq piyanino. Gəl bura. Gəl qalq. Yaxşı gözlən. Brat onu görməmiş getmək olmaz ya, ayıbdır. Və çala bilirsən piyaninonu. Gözdə shift octava. How to play? Ha. Gözdə bir dəqiqə, do hansıdır? Buydu do. Görün əsl səs gəlir. Bax gör şeydir, happy birthday mahnısının səs gəlir. Ha, sən öl. Əmi canı. Sən öl. Dı dı dın. Gözdə çalım onda bir an, gözdə çalım bir an. Gözdə. Nə oldu? Nə çalım, dondu. Dondu. Nə dondu? Oyun. Gəl getdi, yaxşı qaydana çal. A belə yatmalıyıq onsuz. Tamam, ben duramıram. Dura bilmirəm. Ala durdun, birdən durdun, oturdun, durdun, oturdun. Nəsə belə bir şey oldu. Brat, yaxşısa. Aç, dondu. Mən oturdum, indi yerinə. Həcandan dondu. Şeyə də vermir bu. S-cıda girmək olmur. Brat, sən durmusan, ne burada? Bildim, mən də donut oyun. Escape davranmıram. Bələ, nə deyim dayısa. Bir dənə bilsəm nə heyfim gəlmir. Şey yoxdur burada. Minecraft'da kimi 3-cü növ sandıq yoxdur. Böyük la 3-cü nədir yəni? Hə də uzatmaq olmur sandıqları. Daha böyük sandıq istəyirəm mən. Şey var da, indi görə taxta 1-dir. Hə, taxta 1, bu 2-dir. Mən 3 istəyirəm bilət. 3 dənəli istəyirəm. Çox istəyirəm. Mən fəza istəyirəm, mən rahatlıq istəyirəm, mən... Anası da eləmirik. Ay ya, hey ya, biz bura hara gedəcəydik, haradaydıq? What we gonna do? Mən bilirəm nə eləməliydi, biz bir dənə haradasa teyp tapmalıydıq, izolent. Sonuncu izolenti. O bilə. Go evlərə. Ala robot. Cındıra bax, başlayan kimi. Ha, heç nə, bir dənə izolent tapmalıyıq. Hədəf budur. Daha öncə girmədiyimiz hansısa bir evə girməliyik. Şeydə də divara yazı falan yazmaq da olmur ki, bilək bu evdə olmuşuq ya yox. Qapısını açıb demiş ki, robot çıxıb yanına arxanca. Bunlar üçün, nə burdan mı? Hop, sorry. Ay, canım qalmıyor, ve deyir sorry. Gözlə, biz burda olmuşuq, hə. Məndə FPS niyə dəyişət düşür? Nə olaşa bax, o bilə. Baya məncə, bir də bu inada olmamışıq məncə. Harada? Gəl, bu inada olmamışıq. Hansı binada? Duyuq, aşağıya. Gəl, görək. Brat, hansı binada? Mən səni itirdim, bir anlıq. Şeylərin yanı var, ha. Gəl ora. Şeylərin yanı nədir? Hə. Orada, mənə görsən, maşının yanındayım. Gördüm, hə. Hə. 2 qəpimiz var bu arada. Daha çox qəpi götürsək, daha maraqlı şey də ala bilərik. Hə, qəşək. Bax, bu binalarda olmamışıq da bizə. Qapısı açıq olanı olmuşuq da, yəni qapısı açıq olmayanı gəlir. İndi açmışam. İndi açdın? Açdım yəni. Hə, indi açdınsa gəl.
Ha, burada 2 mərtəbə açıqdır. 6, 8, gəl. Gəl, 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 gəl. Burada dediyim kimi, indi açdım bunu. Mən də bilmirəm niyə, amma çox mənasız yerdəcə... Oy, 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 oy. Çox mənasız yerdəcə... FPS düşür. FPS düşür və komputer eşşək kimi qızır. Nəsə, hayır, oyundan dönürəm, nə olursa mən... Oyunda ola bilər ki, optimizasiya eləməyiblər update-dən sonra. Hə, olmamış buralarda və 100% buradan tape çıxardacaq bir dəqiqə. Yep. Burası məndə donur deyə FPS. Eynən, eynən. Hətta mən tapdım belə. Əlasan, brad. Mən də yemək tapdım. Amma... Ay, bilə, Krisa! Amma və... Hardan? Hə, olur. Olur, olur, olur. İlk dəfə girəndə də olmuşdu. Yəni, bilirəm, olur da... Bircə dənə ət verirlər, ə, qabaq xeyli ət verirlər. Oğur eşlər. Burada bunlar da arıqlıyıb, bunlar da həmən... İndiki Krisalar hamı... İndiki Krisalar hamısı gem... Girdirmədi hamısı, hə. Krisa, Krisa deyir. Ən yaxsı kənd Krisasıdır. Oh, Titanium mor tapdıq. Kənd Krisası. Nözlərsən? Sən hər şeyin içində. Necə? Ala, sandığın içində prost. Kimsə sandığın içində Titanium mor saxlayırmış da gör. Ala, qəf. Mən... Balkona çıxış var burada. Mən qəpik tapmadım, bu dəqiqə pisəm, vəziyyətim pisdir, niyə qəpik yoxdur, öhü. Burada da balkona çıxış var və bu nədir, teyb. Belə, demə ki, yenə lazım olacaq, onda gəb elə eləyək, gəb bu şəhərdə bütün evləri gəzək, belə polunu təmizlənsin, sonra şey eləyək. Sən deyək. Amma ola bilər ki, artıq da qoymuş ola bilərlər, o da elə bir ehtimal da var. O, sözsüz, məncə də artıq qoybilər. Niyə? Çünki əvvəlki adalardan da artıq şeylərimiz var. Bizən gözlər. Ala, gəl 8-ə çıxaq. Balkondan, balkona çıxış vardı, amma konkret bir yer göstərməyib arasa çıxmaq olar ya, yox. Anda, anda, anda. Gəl, gəl, gədək şeyə 8-ə qalxaq. Gəzək biz xızı dağlarını. Niyə bax 6 və 8, 7 yox? Hər şey açıq. Necə? Deyəm, biz necə? Aaa! Bəlkə biz 8-ə qalxıb da 6-ya düşməmişik təzdən. Bəlkə də bura balkondan gəlmişik. Haa, bax o da ola bilər, bax. Başqa bir binanın balkonundan. Haa, bax bu da məntiqli təxmindir. Ola bilər, ola bilər. Mən bir dənə şey eləyəm, oppanım şeyə burada görüm, alınacaq. Alınsa heç, alınmasa da can sağlığı. Alınmadı, nəsə. Mən də hoppanımda, heç nə gözdə. Heç nə itirmirik onsuz. Yuxarı, biraz tez hoppanma bir gəl. Hə, bir mərtəbə aşağı tullandım, alınmadı. Hə, məndə. Açılmır qapısı bura, getdik. Gedə bilsəm hara, teyp lazım olan yerə. Hə, görək, məncə daha lazım olmayacaq, hə, ağac qıraq. Prosta ağac qıraq. Ala, bütün, ala, bütün şəhərin ağaclarını qırırsan da çıxıb gedəndə. Hə, oksigensiz qalır. Sən öl, onu deyəsiydim, şəhər oksigensiz qalır. Cüb, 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 ayıb yoxdur, otları var, otları ilə yaşasın. Taq. O, otlar lazım deyil, hə. Otları tulla geçsin, scrap də tulluyorum lazım. Mən ipə çevirib saxladım. Nəsə, hana, hardaydı o şey? Hala, mənasızdır, bilsə nə qədəm ipimiz var, nə qədəm yarpağımız var. Mən ağac qırım, Murad. Bir dənə öndər. Ay, yox, öndər deyil, gedək, olam. Buranı düzəldək, sonra gəl buranın nəyib, nəyib. Əslində düz deyirsən, hə. Sıyırarıq buranı, gedək oranı düzəldək. O, haradaydı? A, bu deyilir. Ev. Açılmamış. Harada? Başqa bir ev sattım. Bəlkə girək burada yolsudur. Ola, ola, ola! Ola, ola, arxamıza bax düşür. Şey, haradasan sən? Sən ki daşın arasına hara getdin? Haradasan sən, bir dənə demə. Burada bir dənə robot gördüm, bu tərpənən, ala yox. Hə, burada bir dənə açılmamış qapı var, 4. 4, mən 9 satmışdım. Amma gözdə 5-in yanında yanında. Elə düz robotun qabağına çıxsan, brad. Sağda robot var, mənim də maçetəm... Hə,
Gördün operativ şəkildə necə şey elədi? 5, 5-i açdın yoxsa 9 bağlı hələ. Olmamışıq ki burada. Hə, olmamışıq. Göründüyü kimi olmamışıq. Gəl yaxşı. Bir 11 13. Allah 100% buradan gedirik onda o binaya. Sən öl uzun mıxa. Amma yo, ora elevatorla qalxmalıyıq. Mənasız olur yoxsa yerin altındakı avanturamız. Yenə ayrı-ayrı evlərə gedək daha tez olar. Inside burada da ice salt tape tapdıq. Bu nədir? Qəpik. Yes. Ala. Burada bir dəqiqə. Nöhün tape yoxdur. Ona da belə tape verim mən. Tape yoxdur nə deməkdir? Bu cürdə gözə. Tape bir falan varsa don. Niyə götürürük? Tape bir yana, tape bir yana. Qəpik yoxdur. Mən bir dənə tapdım. Bir dənə qapı. Hoppa, resept tapdım təzə. Və bişmiş yeməklər tapdım burada. Qəpik, ala qəpik. Mənim evdən niyə bir də bizə qəpik çıxıb başqa işlərə? Niyə belə kasıb evdə bura? Amma bu yaxşı idi. Niyə kasıb evdə bu? Başqa yoxsa qalxaq 13-ə. Abi, hava nə tez qaraldı ya. Əlçə evin içində nə qozmur. Deyir, bu evin balkonu var, tapanmır. O balkon o bir tərəfdə idi, gəl. Bu evdə də olmalıdı axı. Və buranın balkonu yox. Gəl, heç nə yoxdur yenə, 13-ə gəl. Gəl kasıb evdir, gəl. Bir daha gözlə, bir daha balkondan baxım görüm hara görsən. Bir daha gözlə. Yo, balkonu yox idi deyəsən. A, yox var idi. Ya yox idi. Yox idi, brat, balkonu yoxdur belə. Bu ev nə yüksəkdir? Yuxarı mərtəbəli evin balkonu yoxdur, kimsə onu açıb edə. Yəqin. Gəl 8-dən açsan heç nə olmur da. Don't like it. Zeyan biz atdıq da heç nə olmurdu. 13 kimsə. Xoşuma gəldi. 13 vəzət bir dəqiqə. Oğlum bu nədir la? Bura hər yer otluqdu ki. Ot basıb ki buralar, hə. Ot basmıyor. Kimsə əməlli başdı bura yığıb bütün otları. Qəsdən. Və yemək pişirib biz burada. Valla nə bilim, Snoop Dogg'un evidir de yəqin ki, nə bilim. Hə. Otlardı hər yer. Gözlə ala başıma papaq taxım. Görmürəm heç. Mən işte. Də yemək tapdım. Leaf. Nə bilim nəyi. Ox tapdım, nice. Ala niyə donursan sən belə? Heç nə olmuyor baxı, özünə gəl. Evlərdə donur. Optimizasiya eləməyiblər və burada drink burada. Aynanı qırmaq olmur. Aynanı qırmaq olsaydı burada yer var keçməyə, getməyə. Ya da ki, gözdə. Sən tərəfdən şey eləmək olur. Keçmək olur. O birisi tərəfə, mən o birisi tərəfdən teyp görürəm. Mən niyə bir teyp, bir qəp, bir zotu tapanmadım ya? Bırak, maraqlı sənin tərəfindədir, ən maraqlı. Aa, keçiş düz deyirsən. Keçiş kimi bir şey var. Gözdə görə iki dənə otaq var, gedin baxın. Aha, bu teyp. Nice, bəs. Bunun sınıq şey hanı. Bunu deyirdim də keçid. Hə, butana. Butana, brat, ventilator nədə, la kondisionerin üstündən qalxırsan bura. Oh! Laçı. Oh! Oh! Nə taxtın, nə var orada? Gəl, keç, başa düşəsən. Mən işığı gətirməmişəm. Qaranlıqda biraz yavaş. Mən o birisi tərəfə keçdim. Və deyəsən, yox, yənmədik, o birisi binaya keçid şeydəndir. Ala! Heyvan kimi stablədə görməmişəm bunu. Ala, görməmişəm, prost. Düşməmişəm də aşağı. Prost aşağı düşməmişəm. Çörək püsü var.
Tak, neçə dənə teypimiz var? 6 dənə teypimiz var hər ehtimala qarşı. Nice. Və qəpiyimiz var 5 dənə. Maraqlı şeylər elə bilirik. Ha ha ha. Şey zor. Zor oldu ha 6 dənə şey. Teypi şey. yeri gəlsə hələ birini də aça bilirik. Ha, zapas da. Və gə burdakı evə girmək olur. Və hə, evlərin içində eşşək kimi donur, dediyim kimi. Sən dediyin kimi. Hala 2 dənə də teyp var burada. Şey deyim, bəlkə girmişik. Yox, girməmişik. Ay bilə, Krisa var burada və mən 2 dənə teyp götürdüm. What? 2 dənə teyp götürmüşəm. Gözədə sən o evə girdin sən, mən də bu bir tərəfdən gedim görüm nə olacaq. Hala Krisa var deyirəm, deyir bu bir evə gedim. Hala öldü bir dəfə o. Hala bu qədər yaxınkən necə tullana bilmirəm, ya buna dəli olacaq. Ağzımızın içində deyə bu şey. Salam mələk. Burad nə mıx, nə danışsan? Deyədə o ortadakı. Ay bilə, çox genişdir bu ev. Al. Bu ev deyə bilər, bu ofisdir. Ofisdir, al ev. Belə tuvalet olur, al ev. Məzlərsən. Al, balaca nədə? Balaca ofisdir. Home office. Bildiyin home ofisdir, sən öl. Elmar Məhmədiyarov buradan işləyirdi də. Allah buna da yerdə qapılar. Ham bunu da açaq görək nə gəlir. Nə qədər bunun ofis şeyli var ya, ayrı-ayrı otaqları. Bir dənə şıx böyəsə. Valla, bilyard tapdım, oynamaq istəmirsən? Oynamaq olur. Yox, təbii ki olmur. Hayda o. Olsaydı stulların üstünə oturardıq belə, viiii gedərdik, gəzərdik. Burada 40 şüşə var, görən bu hara gedir. Harada? Risk eləmək istəmirəm hələ ki. Getmə, risk eləmə. Mən elədim Burak, buraya burada çıxdım. Hə, çıxdın nə pox yedin, neyəsən çıxıb? Yala, bir görək də bir hələ gəzək. Yala, mən başım qarışdı tamamilə. Aha, sumka. Sumka deyiləm, şey. Sandıq. Neçənci mərtəbədir bu görəsən? 8 yox. Sandıqdan da başqa bir po yox imiş sandıqdan başqa. Ala bir şişənin üstünü görürəm özü. Bu nədir? Ala binanın ucu başındayıq ki biz. 14-cü mərtəbə. 14 mərtəbə əldi. Və buradan 12-yə düşə bilirik. Belə işığım qutardı. Necə 12-ci? Liftlə. Ala başqa binadır, hə. Bir dəqiqə, onun lifti də var, nə gözəl. Nice. Mənim lamışqam qutardı, yarı kör vəziyyətdə yaşayıram bu dəqiqə. Allah, bayaqdan mən dedim. Amma çöldə işıq, gün çıxdı, fişisi də, əsas bir gecə keçirmək idi. Yətər, böxtü götürdü də. Sən öl. Bunların da Quranı var, bunlar da müsəlman ailə olub. Bəs şey qıdı, lift qıdı, lift tapamıram, gəl yol göstər, labirint kimi deyə, home office. Ala getməmişəm mən, arasan ara geçsən. Yox, lifti deyirsən tapmışam axı. Lift orada da gedəndə aparacam sən, narahat olma. Getmirik, iddia ücəyir, qutardıq da burdan. Onda şqaflar açıram. Oha, yenə nəsə qalıb. Mən bilyardın yanına indi çatdım. Gör, nəm, bəlkə sənə nəsə tapa bilirsən, gör. Yox, o da nə qalla, heç nə tapılır, meyitsin yoxdur axı. Gə bir krugda fırlanaq evi. Yoxdur bir şey. Tuvalet də açılmır. Mən burdan gəldim. Krisanı öldürdüm. Şqafları açaq. Bu arada sürmələr də açılır, bəziləri. Sən sürmələri açmısan. Açıram. Açmısan da səndən sonra mən yığıram bəzi şeyləri. Lazım olmayan şeylər... Hala, camat şqafında biofuel saxlayır. Bak, bu şqafları açmamışam mən. Açmamısan, o boyda şeyi itirmisən.
Bunu attım zibilliyə, bu lazım deyil. Daş lazım deyil. 2 dənə ətimiz var, resep. 4 dənə də scrap. İplər də lazım deyil. Daha onda heç bir şey, gedək izolent alıyaq. 12-yə düşək, baxaq 12-də nə var, sonra izolent alıyaq. O öyle bir şey. Ofisdə Chris olacaq 100%, çünki ofisdə Chris olur həmişə. Ay, daha həminkindən deyil, hə? Yəni ofisində kasıbdır, bircə dənə qəpik çıxdı. Hey, evet abi, kofeyi uzadı koyduk. Aa, kofe aparatı. Bunu öz maşımıza aparabiliriz, öz gəmimizə aparabiliriz. Çox babat olardı, amma heyf. Amma heyf. Nə var burada? Nə varmış kül qabı? Kimsə stuldan yıxılıb. Ooo, bir qutu beşmiş yemək götürdüm mən burada. Gözlər, kim? Yemək vaxtı. Nə göz almış. Yemək vaxtıdır, oh. Yemək vaxtıdır, yemək, yemək. Yem geçsin, neynirəm, ey, saxlayıb. Yenə teyp. Burad, 4 dənə yeri bağlayacaq teypimiz var. Bir dənəsində götürsək. Yenə nə zaman? Ay, burad. Ay, burad. Sürmələrə bağa, sürmələrdə qəşə şeylər olur, biofuelza da olur. Okey. Məsələn, Chris iyisi var, amma özü yoxdur. Reş kimi ilərib gedib darayıb. Və dedim, və adını dedim. Adını çək, qulağını bur. Yəni, sən qaşım. Sən də buradan, ağzınla dedin ki, Chris-a. Gəl, beni al. Pox yer Chris-a. Gəpik yox da, dayı başqa. Maraq, oh, metal aks tapdım. Oh, zibillikdən gəpik tapdım, zibilliyin içindən. Kim atıb bunu zibilə? Dying Light, Dying Light. Dying Light. Hala Stone Arrow nəyəm bax. Zibilliyi bəlimişim. Zibilliyi bəlimişim. Zibiliniz var, ondan qurtula bilmirsiniz. Dying Light, Burad. Ha, burada da var ki o kompüterlər. Bir dənə də qəpikmən götürdüm. Kompüter. Tak, buradan. Bu heç bunu mən atmışam. Ha, asırsan buradakı kompüterləri. Bu otaqdakıları, hə, bu otağı başını bırax bu otaqdakıları. Zibil qabı zatı yoxdur burada. Yox, kuna var. Olmursan orada yücək kunada. Onda heç bir şey də qutardı burada. Əslində, hə, aynadan zaddan keçid yoxdursa qutarıb. Burada hab malinkiymiş. Eyyət o. Gözdə görə biləyəm, buna baxım. Gəl, getdik day. Gedək bağlayaq teyplə oraları. Gedək bağlayaq biz xızlı da. Hə. Nədəyək? Buradan, hə. Şey. Yedək, gəzək biz. Gedək bağlayaq, görsən ki, bir dənə də gəlir. Onun da var lentimiz bağlamağa, sonra bir də gəlir. Ona da var. Bir də gəlir. Əslində, 3 dənəsini bağlaya bilərik. Birini də götürsək, 4 olur. Tap da o yolu, sən yaxşı bilirsən. Açıq qalsın, açıq qalsın. Burad, o bilsəm haradır, bunun qabağı. Amma qəpiklərimiz var, girək nəsə götürək, alaq. Bu dəfə sən götürücü. Nə qədərdir ki? 9 dənə qəpiyimiz var. Bax, maçete, sumka, boş ver hamısını. Nə şey, baxan deyilir. Su var, su var, otlar var, burada da rəsim əsərləri var. Aa, otlar qəşəy olar əslində. Amma otlarla rəsim əsərləri eyni şeydir, dekorativ eyni. Amma burada otdan, amma buna bax, bir qəpiyə 2 dənə ot verir.
Piyano hardan götürmüşdün? Buradan götürmüşəm. Yəni 8 dənə almışıq da, bir dənə piyano bəsdir. Ha, düz deyirsən. Radio, radio düzəldə bilirik də biz, hə? Yox, düzəldə bilmirik, amma varımızdır da. Necə tapmışıq ki onu? Sudan çıxarmışıq, deyəsən. Qəşə, Allah. Allah, piyano da yalnız sudan çıxırmış. Yox, hər şey çıxmış. Belə eləyək. Gəl bir dənə belə elə. Sən öz otağın üçün rəsm əsəri seç, gəl buradan. 1, 2, 3, 4, 5, 6 düz deyil. 6 rəsm əsərləri də 2-dəndirsə 8. Bir qəpik də qalar, eyb yoxdur. Mən öz otağıma bir rəsm əsəri. Sən seçsin. Mən seçmirəm rəsm əsəri, sən seç. Niyə, hərəmiz bir dənə götürək də? Qəpimiz azdır. Yəni, 4 dənəsini buna xəşləyək, o biləni də bitirək. Yaxşı, götür. Mən seçmişəm. Mən qızı götürdüm. Sən nəyə götürdün? Mən üçüncünü. Bub soxşuyan. Ha. Mən də ona qızı götürdüm. Tangarda painting. Hə, indi bundan nə qədər mi varımızdı? 5 dənə. Eləyək hamısını şeyə? Bax, bir dənə bundan istəyirəm, götürəm, gözlə. Hamısından götürəm, bir dənə. Bir dənə. Yox. Hamısını alınmır. Bir dənə bundan. Bir dənəsindən başqa hamısını götürək də. Eləlik də, onsuz da. Üçüncüsü gəlsən qalsın. Üçüncüsünə sonra pul tapıb gəlb olar. Hansını götürdüm? Hala qarışıq oldu. Random götürdüm. Gözdə. Bax da bax. Asılğanı götürmüşəm. Asılğandan sonrakini götürmüşəm. Bunu götürək, yaxşı. Nəşə, bir dənəsindən savay hamısını seçdik. O, bir dənəsi hansıdır, onu göstərək şeydir. Budur, sonra bunu götürdük. Neçə dənəsini götürmədik? Birincini götürmədik. Yuxarıdan, aşağıdan? Yuxarıdan birinci. Okey, tapsaq gəlib götürərik onda. Tak, lazımsız nə var, daş. Gəmiyə bir risk qayıtsaq yaxşı olardı, bunları hamısı boşaldardım, amma nəyisi gəl. Ayo, ayo, ayo. Sonra qayıdarıq, yaxşı gəl. Yerim var mə, yerim var, lazımış bir şeyim var. Hə, gəl bura, gəl bura, gəl bura, gəl bura. Hara? Gəl də bura, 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 bura. Burası tez, ya robotlar fikrini dəyişməmiş, robotlar buralardadır. Mən də su içirdim, bir dəqiqə. Ora haradadırsan, görmürəm, mən hələ bunun qabandayım axı. Düz qeyt oradan, dümdüz, paralel. Heykəlin yanı. Nice. Arxanca robot düşüb.